müraciətin bu sosialdan bağlı. Biz dəfələrdən sosial eşitmişik, amma ala bilmirik. Neçə ildir biz müraciət edirik, imtina gəlir. Gedirəm desinfiyə, oradan atqaz deyir, sənin torpağın var, düşmür sənə. Ərzallıq, neçə dəfələrdən Hasan xidmətə gedirik, ərzallıq, pulu o əna, bir yana, ancaq oradan buram, fəhləçilikdən eririk, ərzəni allıq, göndəririk, 15 gündən bir atqaz gəlir. Gəlir, yoxlayırlar və evə girən kimi çəklik çəkirlər. Mən də deyirəm, nə cinayət eləmişik, nə eləmişik, özün təqdim eləməmiş, çəkirlər. Bir uşaqlar da qorxur oradan ki, bunlar kimdir? Soruşmalıdır, vəsiqəsini təqdim eləməlidir ki, bunlar kimdir, nəçidir? Gəlir, çəkir, hər dəqiqə bir gedir orada imtinanı vurur. Deyir, torpağım var, sənin 40 sot torpağım var, 700 manat ayda pul qazanırsan. Mən o 700 manat yox, 500-300 manat qazanım, istəmirəm mən sosiala. Mən ayda o torpaqdan 300 manat qazanım, ayda qazanmır. İlə 700-500 manat pul verir 40 sot, 1000 manat versin. Amma ondan nə eləmək olar? Aylıq evə gəlməsə, dolanışıq olmasa, iş yeri olmasa, necə dolanmaq olar? Və mən müraciət elədim kənd sevidinə. Bu ağacları sağ olsun kənd adamları, kənd cəmatı, Rusiyada olan uşaqlar, yəni pul göndərdi, ağac. Bu bayraqdan fərq eləyirik. Allah canlarını da sağ eləsin. Bütün ağac işlərinə, bütün kəndə kimi ağac işlərinə baxıram. Hər dəqiqə. Əziyyət çəkiblər, pul qoyublar. Bu da dövlətindir, yaşıllıqdır, təbiətdir. Və mən fəhləçilikdən və 10 manat atam atır, 10 manat mən. Yəni fəhləçilikdən xeyirxah işləri. Bu da bizim borcumuzdur, bizim kənd üçündür. Amma biz də dəfələrdən kənd səviyyədir, burada biz ağac əkəndə dedilər ki, 2 dənə işçi verəcəm sizə. Hani 2 dənə işçi yox. Bir dənə sən ver ki, mən bütün günü mən bu ağaca, bir ildir ağaca baxırıq. Səhər bunun suyu var, bunun qorunması var. Hər şeyə baxmaq lazımdır. Hər səhər-səhər gəlirəm, baxıram, məni deyirlər ki, işdən səni təyin eləyəcəm. Sonra məşğulluğa getmişəm, məşğulluq baxmayıb, gəlmişəm icra hakimindən müraciət eləmişəm, deyib bizlik deyil. Yəni neçə dəfələrdən müraciət eləmişəm. Bu da yollarda, axırda deyir ki, get bizlik deyil. Biz də dolanmaq istəyirik. DSMV-də kim qohumu, əqrabası orada işləyir, qohumu? 4 ildir mən yazdırmışam ki, bu məşğulluğa. Gedirəm, deyir, get sabah gələrsən, get bürsün gələrsən. Və axırda kənd səviyyədindən müraciət edirdim. Məni bir işdən təyin elə. O da deyir ki, sabah bürsün, sabah bürsün, get məşğulluğa. Məşğulluq ora göndərir. Gedirəm icra hakiminə, icra hakimində də get sabah gələrsən. Yanvarda dedi, fevralda gələrsən. Fevralda çıxır, yəni neçə aylardan mən girincə olam. Bu yollarda, axır bezmişəm, mən də bu Azərbaycan vətəndaşıyam. 3 dənə uşaq var, yaşatmaq istəyirəm. Yəni səhər bunun əsgərliyi var.